Qafqaz TV-nin Altın Alma ödülünü 2019-cu ilin göstəricilərinə görə Şimal bölgəsində ilin ən yaxşı turizm işçisi Quba Destinasiya Menecmenti Təşkilatının rəhbəri Heybət Vəliyevə ödül törəni zamanı yurt çölündə olduğu üçün televiziyamızda təqdim olunub. Mükafat təqdim olunduqdan sonra təkbətək keçən görüşdə tərəflər qarşıda turizm sahəsində görməyi planlaşdırdıqları işlərdən ortaq plan və işbirliyindən geniş bəhs ediblər. Qafqaz televiziyası tərəfindən verilən bu mükafatı qəbul etməyi almaq çox qürur verici və məmnun edici bir hissdir. Çünki bildiyimiz kimi Quba Destinasiya Menecment Təşkilatı olaraq biz keçən ilin əvvəllərindən itibarən fəaliyyətə başladıq və 3 əsas istiqamət üzrə öz fəaliyyətlərimizi davam etdirdik. Marketing sahəsi üzrə olsun və orada insan resursları və standartları və turizm məhsulu üzrə öz işlərimizə başladıq. Və çox məmnun edirik ki, bütün bu sahələrin dəyərləndirilməsi və rayon ictimaiyyətində, rayonun turizm sahəsində görülən işlər yaxşı gözə çarptı və sonda belə bir ödüllə dəyərləndirilmək təbii ki, çox sevindiricidir. İlin turizmçisi ödülümüzü alan Quba Destinasiya Menecmenti Təşkilatının direktoru Heybət Vəliyevi yaradıcı birliyimiz adından təbrik edir, gələcək işlərində uğurlar diləyirik.